2016-cı ilin aprel döyüşlərində Talış yüksəkliyində onun qarşısına xarı bülbül çiçəyi çıxmışdı. O, bunun yaxşı əlamət olduğunu qələbəyə aparan işarədən xəbər verdiyini anlamışdı. Bunu əsgərlərinə də çatdırmışdı. Demişdi ki, xarı bülbül Şuşaya gedəcəyimizə bir mesajdır. Onun məntiqli anlayışı həqiqətən də öz əksini tapdı. Biz Şuşaya getdik. O, bunu sağlığında gördü. Amma sonra şəhid oldu. Talış və Suqovşan kəndləri işğaldan azad olunduqdan sonra ən çox çəkilişlərimizi birbaşa ÖNKƏT-dən aparmaq qərarına gəldik. Bir gün öncədən Talışda, sabahı gün isə Suqovşana getmək niyyətində idik. Yolun bir xeyli hissəsini ayaqla getmişdik. Qarşıdan gələn hərbiçilərimiz irəliyə getmək lazım olmadığını bildirdi. Bu zaman arxadan gələn avtomobildən düşən Babək Səmətli əsəbi və agresiv bir halda dərhal ərazini tərk etməyimizi bildirdi. Bundan bir neçə gün sonra beynəlxalq media nümayəndələri ilə birgə işğaldan azad olunan Talış kəndinə aparmalı idi bizi. Naftalan şəhərində görüşdük. Əsəbləşməyinə səbəb olduğumuz hadisə üçün özür istəyəndə o məni başa düşdüyünü və sadəcə olaraq həmin vaxtı bizim həyatımız üçün də böyük bir təhlükə olduğunu bildirdi. Babək Səmətli bu cür anlarda belə tək əsgərini yox, elə ərazidə olan mülki şəxsləri də düşünən biri idi. Azərbaycan ordusunun şəhid polkovniki, Türkiyə quru qoşunları Ali Hərbi Məktəbinin ilk məzunlarından olan Babək Səmətli mehribanlığı və səmimiliyi ilə seçilib. Şəhid polkovnik hələ 2016-cı ilin aprel döyüşləri zamanı Talış yüksəkliyində qarşısına çıxan xarı bülbülün qələbədən xəbər verdiyini deyib əskərlərinə. O, xarı bülbülün şəkilini çəkmişdi, sonra demişdi ki, yox, bunu göstərəcəm, deyəcəklər ki, haradansa çəkilib göndərilir. Babək müəllim xarı bülbülü dərib bütün şeylərə, bölmələrinə göstərmişdi ki, baxın, Talışda bizi xarı bülbül qarşılayır, bu Şuşaya bir mesajdır, biz mütləq Şuşaya gedəcəyik. Babək Səmidlinin yanında ən çox olanlardan biri də hərbi bloger Tofiq Şahmuradovdur. Tofiq deyir ki, polkovnik nə qədər əsəbi olsa da, həmişə onu cilovlamağa çalışıb. 11 şəhid əskərimizin nəşini ermənilərdən geri almaq üçün Suqovşanda olarkən minaya düşərək həlak olub, şəhidlik zirvəsinə ucalıb. Mən ilə ondan bir 100-150 metr ayrılmışdım. Belə bir 150 metr maksimum olardı. Məsələn, partlayış oldu. Partlayış oldu. Səs gələn istiqamətə qaçdım. Gördüm, yolun ortasında da uzanıbdı. Nə qədər qışqırdım, qışqırdım, Babək, Babək, Babək. Cavab vermədi. Cavab vermədi, tez sanitar maşın gəldi, tez biz onun maşına qoyub kəskanaya yolladıq. Hələ sağ ikən əskərlərinə təbliğ etdiyi 3 müqəddəs zirvədən ikisini qazandı. Həm qalib, həm də şəhid oldu. Daşqın Abdullayev, Nərmin İbrahimova, Bərdə.